Narmobile Qubanın Xınalı kəndini mobil rabitə ilə təmin edib. Artıq Ucar Xınalı kəndinin sakinləri Narmobile şəbəkəsi vasitəsilə yüksək keyfiyyətli və fasiləsiz mobil rabitədən istifadə edəcəklər. Şirkət tərəfindən kəndin sakinlərinə 200-dən artıq mobil telefon və nömrə də paylanılıb. Azərbaycanın ən ucqar nöqtəsi sayılan Xınalı kəndinin sakinləri artıq mobil rabitədən istifadə edəcəklər. Buyurun, bu sizə telefon. Bəli, sizin telefonunuz. Bir də nömrəniz. Bu da sizin nömrəniz. Xoş sözlərlə söhbətlər edəcəksiniz, şirin söhbətlər. Onlara bu imkanı Narmobile şirkəti yaradır. Azərbaycan demək, müstəqillik günü 18 oktyabr gününə həsr etmişik. Və bu tədbirlə biz bütün Azərbaycan xalqının bir daha müstəqillik gününün münasibətini təbrik edirik. Narmobile'la sesiniz her yerde işidilsin kampanyası çerçevesinde Qubanın Xınalı kəndində sakinlerle görüş geçirilib. Kənddeki her bir aileye bir adet mobil telefon ve bir Narmobile nömrəsi hediye olunub. Bugünkü tədbirdə 200-dən artıq mobil telefon, 200-dən artıq aileye təqdim olunur. Kampanyanın keçirilməsində məqsəd Narmobile'ın Azərbaycan ərazisinin 80%-ini əhatə edən yüksək keyfiyyətli şəbəkəyə malik olmasını göstərməkdir. Təbrik edirik. Can sağlığına, xeyirli işlər. Xınalı kəndi və onun ətraf ərazilərində keyfiyyətli şəbəkə infrastrukturu yaradılıb. Bizim sorğular göstərir ki, bölgələrdə əhali daha çox Narmobile üstünlük verir və biz də bunun qarşılığında çalışacaq bu cür rabitə dəstəyi tədbirləri həyata keçirək. Kənddə böyükdən kiçiyə hər kəs mobil telefonla təmin olunub. Onlar yeni rabitə vasitələrindən məmnundur. Çox sağ olunuz, mənə Narmobile nömrəni vermişsiniz, çox sağ olun. Minnətdaram sizə. Mən deyirəm ki, inşallah hələ bu nömrələrlə də Qarabağın alınmasını eşidək. Və sonda bir məlumatı nəzərinizə çatdırın. Belə ki...